xanım, bu xatırlar bazı nə deyirlər? Bu görünür Azərbaycanın yeni tarixində növbəti bir mərhələnin açılmasıdır. Artıq avtoritarizm özünün ən sərt formasından deməli diktaturaya keçid edir. Əks halda Azərbaycanın ana müxalifət partiyasının liderinin, ana müxalifət təşkilatlarının rəhbərlərinin və bu təşkilatların fəallarının heç bir suç sahibi olmadan, heç bir cinayət törətmədən sadəcə Azərbaycanın milli bayramında, Azərbaycanın deməli təqviminə görə dövlət bayramı hesab olunan bir gündə Azərbaycanın Sovetlər Birliyindən ayrılaraq müstəqilliyini bəyan etməsinə gətirib çıxaran proseslərin başlanmasının 30 illik yubileyində Şəhidlər Xiyabanını ziyarət etməsinə bu cür reaksiya ola bilməzdi. Bugün həbs olunan, saxlanılan, hələ ki saxlanılan şəxslərin tək bir suçu var. Onlar deməli Azərbaycanın müstəqilliyi uğrunda canlarını fəda etmiş vətən övladlarının, igidlərimizin, qəhrəmanlarımızın xatirəsini bu əziz gün münasibəti ilə, dirçəliş günü münasibəti ilə anmaq istəyiblər. Yəni biz o həmin tədbirə yalnız o məqsədlə yığışmışıq. Heç bir siyasi aksiya keçirmək məqsədimiz olmayıb. Zaten Şəhidlər Xiyabanında şəhidlərin məzarının üzərində siyasi aksiyalar keçirilmir və biz bunu heç vaxt etməmişik. İkincisi, biz o Şəhidlər Xiyabanına əlimizdə gül dəstələri getmişik. Bizim məqsədimiz sadəcə o şəhidlərin məzarı önündən keçmək, onların üzərinə, deməli onların məzarı üzərinə güllər buraxmaq və onların ruhu qarşısında baş əyərək öz hörmət və ehtiramımızı ifadə etməkdən ibarət olub. Görünür, artıq Azərbaycanın yeni idarəetmə prinsiplərinə görə şəhidləri anmaq belə hakimiyyətdən icazəli bir tədbirə çevrilir, bir deməli aksiyaya çevrilir və bundan sonra yəqin ki, Şəhidlər Xiyabanına da şlaqban qoyacaqlar, ora insanları xüsusi buraxılışla buraxacaqlar və bu hesab edirəm ki, ilk növbədə şəhidlərin ruhuna hörmətsizlikdir. Bu mən bildiyimə görə deməli orada 2 nəfər media təmsilçisi, deməli bloqer və jurnalist həbs olunublar. Təbii ki, mənim saxlanılanların deməli qarşı bu addımlara münasibətim sərtdir. Həm Cəmil müəllimin saxlanılması qanunsuz idi, həm Əli bəyin saxlanılması təbii ki, qanunsuzluq, xüsusilə ona görə qanunsuzluqdur ki, bu insanlar artıq deməli 8 nəfər sərhədlərindən şəxs bu günə qədər deməli vəkillə onların görüşünə imkan yaradılmayıb, şərait yaradılmayıb. Bu günə qədər onlar ailələri ilə əlaqə yarada bilməyiblər. Halbuki qanunvericiliyə görə deməli prosessual qanunvericiliyə görə onlara artıq ailələri ilə əlaqə qurmaq imkanı yaradılmalı idi. Onlara deməli onlar üçün ərzaq və geyim deməli qəbul edilməli idi, lakin ailələrinin göndərdiyi ərzaq və geyimi də geri qaytarıblar. Deməli o baxımdan hüquqlar pozulub və o sırada təbii ki, bu Azərbaycan aparıcı müxalifət partiya liderinin bu cür gülünc bəhanə ilə ümumiyyətlə həbs edilməsi absurddur və təbii ki, jurnalistlərin, media təmsilçilərinin həbs edilməsi, saxlanılması da növbəti bir absurddur. Ancaq biz belə məsələləri öyrənmişik və nəzərə alsaq ki, Azərbaycanda ümumiyyətlə azad media demək olar ki, qalmayıb. Yəni müstəqil şəkildə qəzetlər çap olunmur, televiziya kanalları yoxdur. Sadəcə internet mediası, sosial şəbəkələr üzərindən deməli o azad medianın təmsilçiləri azad sözü qorumaq istiqamətində mücadilə verirlər. Sözün həqiqi mənasında bugün Azərbaycan mediasının fəaliyyəti addımını mən mücadilə adlandırardım. Bu fəaliyyət deyil, bu normal media fəaliyyəti də deyil. O baxımdan təbii ki, həmin hadisələri işıqlandıran bloqerlərin, jurnalistlərin həbsinə də münasibətim kəskindir. Həbs olunan bütün deməli bizim vətəndaşlarımız qanunsuz olaraq həbs ediliblər. Onlar sadəcə olaraq bayram günündə şəhidlərə ehtiramını ifadə etmək üçün, jurnalistlər isə öz peşə borcunu yerinə yetirmək üçün ora yığılıblar və bu addım ölkəmizin beynəlxalq imicinə növbəti bir zərbədir, növbəti bir ağır zərbədir. Azərbaycanın dünyaya sərt avtoritar bir cəmiyyət olaraq, idarəetmə olaraq təqdimatı istiqamətində
də növbəti bir addımdır və heç də təsadüf deyil ki, artıq biz bilirik ki, dünya mətbuatı bu məsələlərlə bağlı çox sərt yazır. Dünya mətbuatının reaksiyası sərtdir. Eyni zamanda mən düşünürəm ki, Azərbaycan xalqında reaksiyası adekvat olmalıdır. Çünki bu artıq bütün hədlərin keçirilməsidir. Yəni şəhidlərin ziyarətinə qadağan qoyulması, şəhidləri ziyarət etməsi üçün insanlara qarşı zor tətbiq edilməsi. Özdə yəqin ki, siz müşahidə etdiniz. Polislər orada aşırı gücdən istifadə ediblər. Polislər insanlara qarşı kobud davranıblar, insanları döyüblər. Bir neçə nəfər Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı deməli xəsarət alıb və məhz ona görə də onların saxlandıqları Səbail rayon polis idarəsinə deməli təcili tibbi yardım maşınları saxlanılıb. Bütün bunlar təbii ki, Azərbaycanın deməli adına, beynəlxalq imicinə kölgə salan hadisələrdir. Bu bütövlüklər təbii ki, Azərbaycan xalqının gələcək perspektivlərinə kölgə salan deməli hadisələrdir. Ölkəmizdə demokratiyanın inkişafını əngəlləyən proseslərdir. Xüsusilə ona görə prosesdən ürək ağrısı ilə danışırıq ki, Gürcüstanda və Ermənistanda demokratiya quruculuğu istiqamətində çox böyük addımlar atılır. Ölkəmiz geri düşür. Ölkəmizi Dağlıq Qarabağ müstəvisində uduzdurulur ölkəmiz hakimiyyət tərəfindən və düşünürəm ki, bu proseslə şəhidlərin ruhuna hörmətsizlik arasında da bir əlaqə var. Qoyun birində biz yerində sualım. Hələ ki biz bu barədə qərar qəbul etməmişik. Bilirsiniz ki, deməli Milli Şuranın koordinasiya mərkəzi bu məsələlərlə bağlı qərar verib. Dünən mətbuat konfransı keçirdik və bildirdik ki, bir ilk növbədə xalqımızı sakitliyə riayət etdik. Deməli qanun çərçivəsində, Azərbaycan konstitusiyası çərçivəsində, Azərbaycan qanunlarının bizə imkan verdiyi çərçivədə addımlar atacaq. Bu addımlar lazım gələrsə, zərurət yaranarsa həm deməli kütləvi aksiyalarda öz ifadəsini tapacaq. Təbii ki, razılaşdırılmış dinc aksiyalar keçirməyi planlaşdırırıq. Eyni zamanda sosial şəbəkələr üzərindən digər deməli formada etiraz aksiyalarını keçirməyi düşünürük.